Azərbaycan Dövlət Televiziyasının əməkdaşlarının Fransada təzyiqlərə məruz qalması və hətta ölümlə hədələnməsi, onlara silahlı basqının olunması, əllərində olan çəkiliş kasetlərinin və video kameranın alınması sadəcə olaraq bir ölkə üçün, yəni həmin ölkə üçün, hansı ərazidə olubsa o ölkə üçün bir utan verici bir məqamdır və hesab edirəm ki, həmin ölkənin hüquq-mühafizə orqanları bunun ciddiyyətini qəbul edəcəklər və həmin dövlət bu məsələni ciddi araşdıracaqdır. Ancaq biz açıq demək istəyirəm ki, gözləntimiz o deyil ki, Fransa dövləti həmin cinayətkarları tapsın və cəzalandırsın. Çünki Fransa dövləti həm İslama, həm türkçiliyə, həm də Azərbaycana qarşı öz mövqeyini dəfələrlə göstərmişdir. Və mən hesab etmirəm ki, Fransa dövləti tez bir zamanda əsr cinayətkarları üzə çıxaracaq. Çünki mən düşünürəm ki, Fransa dövlətində müxtəlif dairələr bu cinayət əməlini türətməkdən maraqlıydılar və Azərbaycan Dövlət Televiziyasının əməkdaşlarının orada çəkiş etməsini və orada olan müxtəlif bir görüntüləri götürməsini istəmirdilər. Bizim jurnalistlərimiz qəhrəmandır, igiddir və onlar bütün məsələlərdə hər zaman öz mövqeyini, dövlətimizin, xalqımızın mövqeyini qorumaqda özlərini borçlu bilirlər, qorxmazdılar. Biz bilirsiniz ki, Vətən müharibəsindən sonra iki igid qəhrəman jurnalistimizi itirdik ermənilərin bastırdığı həmən minalara görə və bizim o cür igid jurnalistlərimiz, media nümayəndələrimiz çoxluq təşkil edir. Ancaq təəssüflər olsun ki, Fransa dövləti və Fransanın hüquq-mühafizə orqanları yenə də öz ampulalarındadır, yenə də öz sözdə demokratiya, söz azadlığı, ifadə azadlığı fikirlərini səsləndirsələr də əlbəttə ki, əməllərində bunu göstərmirlər. Biz buna təəccüblənmirik, çünki Fransanın Azərbaycana və Türkiyəyə, Türk dünyasına və ümumiyyətlə İslama qarşı hansı mövqedə olduğunu görürük və biz bunu dəfələrlə də izləmişik. Fransa kimi bir ölkədə bütün ölkələrə demokratiya dərsi keçməyə çalışan və bütün ölkələrdə demokratiyanın bərqərar olmağını, söz və ifadə azadlığının bərqərar olmağını tövsiyə edən bir ölkə bu günləri onun ərazisində olan və tam qanunlu şəkildə çəkilişlər edən, akreditasiyadan keçən həmin jurnalistlərin təhlükəsini qoruya bilmirsə, həmin dövlət və hüquq-mühafizə orqanları cavab verməlidir və bildirməlidir ki, ya həmin cinayəti Fransa hüquq-mühafizə orqanları təşkil edibdir, Fransa dövləti təşkil edibdir, ya da onlar etiraf eləməlidirlər ki, Fransa dövlətində, Fransa ölkəsində söz və ifadə azadlığı yoxdur, demokratiya yoxdur, jurnalistlərə qarşı zorakılıq hökm sürür. Biz bunu eşitmək istəyirik, biz bunu bilmək istəyirik və bizi təəssüfləndirən məqamlardan biri də odur ki, bir çox beynəlxalq təşkilatlar var ki, sərhədsiz repertuarlardır, sonra ATƏT-in müəyyən təşkilatları var ki, təşkilatları var ki, onlar bu məsələyə ciddi yanaşmalı idi və onlar reaksiya verməli idi ki, niyə hansısa bir jurnalistin, fərqi yoxdur, Azərbaycan jurnalisti olsun və yaxud da ki, başqa bir xarici ölkənin jurnalisti olsun, niyə orada təzyiqlərə məruz qalır, niyə hədə qorxu gəlinir, niyə ölümlə hədələnir? Bunların hamısına Fransa dövləti cavab verməlidir. Ya həmin cinayətkarlar cinayət məsuliyyətinə cəlb olunmalıdır, ya da ki, Fransa dövləti və hüquq-mühafizə orqanları açıq-aşkar etiraf etməlidir ki, bu deməli cinayəti və bu hadisəni onların nəzarətində törədiblər. Əks halda isə Azərbaycan dövləti haqlıdır ki, istər beynəlxalq təşkilatlara, istərsə də Fransa dövlətinə öz etirazını bildirsin və tələb etsin ki, həmin cinayətkarlar tapılsın. Fransa ölkəsi, Fransada bilirsiniz ki, müxtəlif hadisələr baş verir. Fransa özü öz müstəmləkəsində olan xalqlara qarşı böyük zülmlər təşkil edirlər və erməni lobbisi ilə hərəkət edirlər, erməni lobbisinin dəstəyi ilə, erməni lobbisinin tapşırıqları ilə, erməni lobbisinin deyək ki, sözü ilə oturub durmaqla məşğul olurlar. Ona görə də artıq Fransada
belə bir demokratiyanın olmasını biz gözləmirik və söz və ifadə azadlığının olmasını gözləmirik. Ancaq sözdə olan bir məqamlar da olar. Mən təəssüflənirəm ki, beynəlxalq təşkilatlara olar, digər ölkələrdə, kiçik dövlətlərdə belə bir hadisələr baş verərdisə əgər, onlar dərhal reaksiya verərdilər, bəyanatlar səsləndirərdilər, hətta həmin ölkələrə sanksiya tətbiq eləməklə bağlı düşünərdilər.